Son zamanlar avtoyuma məntəqələrində sürücülərin maşının açarını avtoyuyucuya etibar etməsi problemlərə gətirib çıxarır. Bəzən avtoyuma işçiləri avtomobili uğurluyur, qəza törədir, içkili vəziyyətdə sükan arxasına oturur və bəzi hallarda sürücülük vəsiqəsi olmadan avtomobili idarə etməyə çalışırlar. Bəs sürücülər nə etməlidirlər? Nəqliyyat eksperti Elməddin Muradlı Avtosferaza bildirib ki, sürücülər avtomobilin açarını etibar etmədikləri avtoyuma məntəqələrinə verməməlidirlər. Onun sözlərinə görə sürücü açarları rəhbər şəxsə təhvil verməli, avtomobil yuyulduqdan sonra da ondan təhvil almalıdır. Qaraja, məhəllə daxilində və yaxud da yol kənarında bir kimliyi məlum olmayan, şəxsiyyəti məlum olmayan bir şəxsə maşın verib gedirsə, əlbəttə bunun ağır fəsadlarına da hazır olmalısınız. Bir mənalı şəkildə açar verməmək lazımdır. Ekspert bəzi sürücülərin tələblərindən və tələbə uyğunlaşan avtoyuyucuların hərəkətlərindən də danışdı. Elməddin Muradlı qeyd etdi ki, bəzi sürücülər avtomobil yuyulduqdan sonra üzərində su ləkələrinin qalmasından narahat olurlar. Bunu avtoyuma məntəqəsinin işçilərinə tapşıranda isə həmin şəxslər ara yollarda avtomobili sürətlə sürərək su damcılarından qurtulmağa çalışırlar. Bəzi insanlar var, gəlirlər. Ki, maşını yu, amma elə ki, sürəndən sonra su damcısı düşməz. O zaman götürür o avtoyuma məntəqəsinin işçiləri, maşını yüksək sürətlə məhəllə daxili yollarda, ümumi istifadə olan yollarda sürürlər yüksək sürətlə ki, o buferin, bamperin arada qalan yerlərindəki su axsın, tökülsün. Bu vətəndaş kimdirsə, deyir ki, bir damcı su görsənməsin orada. Yəni, bu avtoyuma məntəqəsinin işçiləri sürücü hüququ olduğu olmadı, götürürlər, bax belə hərəkətlər edirlər və nəticədə dəfələrlə sərxoş vəziyyətdə tutulub avtoyuma məntəqəsinin işçiləri sürücü hüququ olmadan nəqliyyat vasitəsini idarə etdiyinə görə tutulur, maşın duracağa qoyulur və yaxud da etibarnamə olmadan maşın idarə etdiyinə görə tutulur. Bunlar hələ bunun yaxşı tərəfidir. Pis tərəfi odur ki, aparır qəza törədir. Qeyd edək ki, sürücü nəqliyyat vasitəsini idarə etmək hüququ olmayan şəxsə avtomobili bilərəkdən verirsə, o halda 60 manat məbləğində cərimə oluna bilər. Məlum məsələdir ki, avtoyuyucuların çoxunun sürücülük hüququ yoxdur. Belə çıxır ki, yol polisi istəsə avtoyuma məntəqəsinin yanında dayanıb, hər gün onlarla sürücünü cərimə edə bilər. Ona görə də maşının açarlarını hər adama etibar etmək olmaz. Nərmin Əkbər, Avtosferaz. Navimax sevdikləriniz daim yanınızda.